Nanəli verilişini bizim doğma Süleyman Ələsgərova həsr etdiyiniz üçün öz adımdan sizə və ailəm adından da minnətdaram. Mən Süleyman Ələsgərova anarkən bir xatirəni danışmaq istəyirəm. Yadımdadır, 90-cı illərdə mənim onunla görüşüm baş tutdu. Mənim atam məni cəsarətlə götürdü, apardı onun yanına. Mənə qulaq asandan sonra Süleyman Ələsgərov çox tez-tez görüşmək istəyirdi mənlə. Çox tez-tez görüşmək. Mən təzəcə sənətə qədəmlər qoymuş bir müğənni. Məni bir dəfə çağırdı yanına, bəstəkarlıq kafedrasına, indiki musiqi akademiyasında. Və orada biz Üzeyir bəyin Arşınmalan operatiyasından Əsgərin ayrısına baxırdıq. Çox sevinirdi ki, belə bir uşaq gəlib onun yanına, nə bilim, öz həm yerlisidir. Bu vaxtda qapı açıldı, içəri bizim digər bir əzizimiz, gözəl bəstəkarımız Vasif Adıgözəlov girdi şəxsiyyət. Və ona çox həyəcanla dedi ki, Vasif, bura gəl, bura gəl, bax gör, bizim əziz gözəl Şuşamızdan bir oğlan arenaya çıxıb səhnəyə gəlmək istəyir. Gəl, gör, necə səsi var, bir baxaq, qulaq asaq. O çox həyəcanlı idi və bu xatirələr mənim yaddaşımdan heç cür silinmir və onun sağlığında mən şərəf bilirəm təbii ki, onunla görüşdüyümü. İki, onun gözəl əsəri Gözlə məni və Hardasan, ey igid şanlı qəhrəman, belə bir gözəl bir əsəri var idi. Onun ilk ifaçısı da deyəsəm mən idim, səhv eləmirəmsə. Çünki o elə yazmışdı. Və onun dirijorluğu ilə Səid Rüstəmov adına Xalçalı Alətlər Orkestri ilə birgə studiyada lent aldıq. Bax, bu mənim xoşbəxtliyimdir. İndi də o lentdə o qorunur, mənim arxivimdə saxlanılır. Mən onun ruhuna rəhmət oxuyuram.